İmişli rayon Ağsaqqallar Şurasının həbs edilmiş sabiq sədri Saleh Səmədovun 3-cü oğlu da vəzifəsindən uzaqlaşdırılıb. Today Press TV Qafqaz Infoya istinadən xəbər verir ki, bu barədə müvafiq əmr imzalanıb. Qeyd olunub ki, Mehralı Səmədov strateji obyektlərin mühafizəsi Dövlət Agentliyindəki şöbə rəisi vəzifəsindən azad edilib. Mehralı Səmədovun qardaşlarından biri penitensiar xidmətin 3 sayılı məntəqə tipli cəza çəkmə müəssisəsinin rəisi, digəri İmişli rayon İcra Hakimiyyəti başçısının Yeni Bəhramtəpə İnzibati Ərazi Dairəsi üzrə nümayəndəsinin müavini idi. Bundan əvvəl onlar da işdən çıxarılıblar. Həmçinin bir neçə gün öncə strateji obyektlərin mühafizəsi Dövlət Agentliyinin rəisi general-mayor İlqar Abbasov da vəzifəsindən azad edilib. Araşdırma nəticəsində generalın da Saleh Səmədovla əlaqəsi olduğu, onu qurumun yaradılmasının 30 illiyinə həsr edilmiş medalla tərtib etdiyi üzə çıxıb. Qeyd edək ki, Saleh Səmədov faşizm üzərində qələbə günü 9 mayda keçirilən tədbirdə SSR bayrağı altında sinəsində Rus imperiyasının rəmzi sayılan Georgi lenti ilə çıxış etmişdir. O sonradan Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən mənimsəmə ittihamı ilə həbs edilib. Hazırda iş üzrə ibtidai istintaq aparılır. Namiq Abbasov, Today Press TV.